Salam, biologiya müəllimi Leyla İsmailova. Bugünkü dərsimizin mövzusu hormonal sistemimizdir. İşdən evə dönən ata, Kamalın çoxdandır arzuladığı velosipedlə həyətə daxil olur. Bunu görən Kamalın orqanizmində nə kimi dəyişikliklər baş verəcək? Sizcə bu dəyişikliklərin səbəbi nə ola bilər? Orqanizmdə gedən həyati proseslərin tənzimlənməsində sinir sistemi rol oynayır. İnsan orqanizmdə tənzimləyici, digər bir sistemdə endokrin, hormonal sistemimizdir. Gəlin bu sistemlə tanış olaq. Vəzilər hazırladığı maddələrin ifraz olunduğu yerə görə 3 qrupa ayrılır. Xarici sekresiya və ya ekzokrin vəzilər, daxili sekresiya və ya endokrin vəzilər, qarışıq vəzilər. Xarici sekresiya və ya ekzokrin vəzilərin hazırladıkları maddələr xüsusi axacaqlar vasitəsilə hər hansı üzvün boşluğuna, məsələn, ağız suyu, mədə şirəsi və ya xarici mühitə, məsələn, göz yaşı, tər ifraz olunur. Xarici sekresiya vəzilərinə tər, piy, süd, qoxu, göz yaşı, xarici qulaq keçəcəyi, burun boşluğu, tüpürcək, qida borusu, mədə vəziləri, qaraciyər, prostat, bağırsaq vəziləri və s. aid edilir. Daxili sekresiya və ya endokrin vəzilərin ayrıca axacaqları olmur. Hazırladıkları bioloji fəal maddələri, hormonları qana ifraz edir. Orqanların işinin sürətlənməsi və tormozlanmasına səbəb olur ki, bu da humoral yolla tənzim adlanır. Humoral latınca humor, maye deməkdir. Hormonlar az miqdarda ifraz olunmasına baxmayaraq, öz aktivliyini uzun müddət saxlayaraq, qan axını vasitəsilə bütün orqanizm boyu yayılır. Daxili sekresiya vəzilərinə qalxana bənzər, qalxana bənzər ətraf vəziləri, böyrək üstü vəzilər, mədə altı və cinsiyyət vəzilərinin daxili sekresiya hissələri, hipofiz, epifiz, çəngələ bənzər və ya timus vəziləri aiddir. Qarışıq vəzilər eyni vaxtda həm daxili, həm də xarici sekresiya vəzisi işini görür. Mədə altı vəzi, yumurtalıqlar və toxumluqlar qarışıq vəzilərə aiddir. Hormonal sistem daxili sekresiya vəziləri və onların ifraz etdikləri bioloji fəal maddələr, hormonlardan ibarətdir. Hormonlar bilavasitə qana keçir, müvafiq orqana daşınaraq böyümə, inkişaf, qorxu, həyəcan, sevinc və s. prosesləri tənzimləyir. Normal orqanizmdə bu vəzilərin hormonları kifayət qədər ifraz olunur. Orada gedən prosesləri nizamlayır. Vəzilərin hormonlarının normada ifraz olunmaması insanda müxtəlif xəstəliklər törədir. Epifiz vəzi. Ara beynin üst artımı epifiz adlanır. Gecə və gündüzün sirkat ritmini, bioloji saat rolunu oynayır. Hazırladığı hormon melatonindir. Uşaqlarda vaxtından əvvəl cinsi yetişkənliyin qarşısını alır. Bu hormonun sintezi işıqda zəifləyir, qaranlıqda isə bərpa olunur. Hipofiz vəzi Türkiyə hərçuxurunda yerləşir və bir neçə hormon hazırlayır. İfraz etdiyi hormonlarla digər vəzilərin və toxumaların fəaliyyətini tənzimləyir. Hazırladığı hormonlardan biri somatotrop, boy hormonudur. İnsanda boyun inkişafına təsir göstərir. Sümüklərin uzununa böyüməsini tənzimləyir. Boy hormonunun normadan çox ifraz olunması uşaqlarda nəhəng boyluluğa, gigant adam, yetkin yaşda isə akromegaliya xəstəliyinə, bədən üzvlərinin bəzi hissələrinin, məsələn, burun, dodaq, dil, ətraflardan hər hansı birinin həddindən artıq böyüməsinə səbəb olur. Normadan az olduqda isə cırtdan boyluluq, karlik əmələ gəlir. Qalxana bənzər vəzi boyunda, qırtlağın yanlarında və nəfəs borusunun yuxarı hissəsinin önündə yerləşir. Çəkisi 16-35 qrama qədərdir. İfraz etdiyi tiroksin hormonu bütün orqanizmə təsir edərək maddələr mübadiləsini, zülal, yağ, karbohidrat parçalanmasını,
və oksigenin mənimsənilməsini sürətləndirir. Sinir sisteminin fəaliyyətini tənzim edir. Tiroksin hormonunun miqdarı su və qida maddələrinin tərkibində olan yoddan asılıdır. Yod çatışmadıqda isə zob xəstəliyi əmələ gəlir. Qalxana bənzər vəzi hormonunun normadan artıq qana ifrazı Bazedov xəstəliyi əmələ gətirir. Belə xəstələrdə maddələr mübadiləsi sürətlənir. Sinir sisteminin həssaslığı yüksəlir. Gözlər bərəlir. Ürək döyüntülərinin və tənəffüs hərəkətlərinin sayı artır. Xəstə tez yorulur. Qalxana bənzər vəzi normadan az hormon ifraz etdikdə, yeni anadan olmuş uşaqlarda kretinizm, yaşlı insanlarda miksedema, selikli şiş xəstəliyi əmələ gəlir. Kretinizmə tutulmuş xəstələr ağıldan kəm, sifətləri eybəcər, boydan kiçik olurlar. Miksedema xəstəliyi zamanı maddələr mübadiləsi kəskin zəifləyir, bədən temperaturu aşağı düşür, sinir fəaliyyəti yavaşlayır, saç dökülür, dəraltı piy qatında su və yağ toplanır, dəridə şişkinlik əmələ gəlir. Qalxana bənzər vəzinin qana ifraz etdiyi digər hormon kalsitonindir. Bu hormon qanda kalsium və fosforun miqdarını azaldaraq onun sümük toxumasına keçməsini sürətləndirir. Qalxana bənzər ətraf vəzi düyü boydadır, 4 ədəddir. Qalxana bənzər vəzinin arxa səthində yerləşir. Hazırladığı hormon parat hormondur. Qanda kalsium və fosfor mübadiləsini tənzimləyir. Heyvanlarda bu vəzin çıxarılması qanda kalsiumun miqdarını azaldır. Bu zaman əzələlərin yığılması güclənir, tetanik əsmə və iflic yarana bilər. Timus və ya çəngələ bənzər vəzi döş sümüyünün arxasında yerləşir. Ona boğaz uru vəzisi də deyilir. Yuxarıda nəfəs borusuna, aşağıda isə aortaya birləşir. 6-15 yaşlı uşaqlarda vəzin çəkisi 25-35 qrama qədərdir. Yaşın artması ilə əlaqədar olaraq ölçüləri azalır. Yaşlı insanlarda və qocalarda immunitetin aşağı düşməsini bununla izah etmək olar. Timus vəzin hormonu uşaqlarda cinsiyyət vəzlərinin vaxtından əvvəl inkişaf etməsinin qarşısını alır. Sümüyün böyümə və inkişafına təsir edir. Həmçinin qanda limfositlərin miqdarını artırmaqla orqanizmdə immun sistemini möhkəmləndirir, infeksion xəstəliklərə qarşı müqavimətini artırır. İnfeksion xəstəliklərdən orqanizmin qorunmasında iştirak edir. Hazırladığı hormon timozindir. Böyrək üstü vəzi böyrəklərin yuxarı uclarında yerləşir. 2 ədəddir, 2 hissədən xarici qabıq və daxili beyin maddəsindən ibarətdir. Qabıq maddəsinin hormonlarına kortizon, hidrokortizon aiddir. Kortizon hormonu bütün orqanizmə təsir edərək zülal və yağların karbohidratlara çevrilməsini təmin edir. Hidrokortizon hormonu böyrək kanalcıqlarına təsir edərək natrium və kalium mineralların və suyun səviyyəsini tənzim edir. Qabıq maddəsinin çıxarılması natrium itkisi ilə əlaqədar olaraq ölümlə nəticələnir. Hidrokortizon normadan az olduqda Addison, bürünc xəstəliyi əmələ gəlir. Bu zaman dəri bürünc rəng alır. İştaha itdiyinə görə xəstə arıqlayır və bəzən ölümə səbəb olur. Beyin maddəsi noradrenalin və adrenalin hormonunu ifraz edir. Bu hormonlar karbohidrat və yağ mübadiləsini, ürək qan damar sisteminin, skelet əzələlərinin və daxili orqanlarının əzələlərinin işini tənzimləyirlər. Adrenalin əzələ və qaraciyərlərdəki glikogenin glikozaya çevrilməsi ilə qanda şəkərin miqdarını artırır. Ürək və əzələ fəaliyyətini sürətləndirir. Qan damarlarını daraldır ki, bunun da nəticəsində qan təzyiqi yüksəlir. Bu vəzin hormonları orqanizmin stresə, gərginliyə, eləcə də infeksion xəstəliklərə qarşı müqavimətini artırır. Mədə altı vəzi qarışıq vəzilərə aiddir. Axacağı olan 12 barmaq bağırsağı açılan hissələrdən və axacağı olmayan
Langerhans adacıqlarından ibarətdir. Bu adacıqlar qana hormon ifraz edirlər. Hazırladığı hormonlar insulin və glikagondur. İnsulin hormonu hüceyrə membranının glikozanı keçirməsini sürətləndirir. Glikoza qandan skelet əzələləri və qaraciyər hüceyrələrinə keçərək glikogenə çevrilir. İnsulin çatışmazlığı zamanı keçiricilik azalır və qanda glikozanın miqdarı artaraq sidiklə orqanizmdən çıxır. Bu zaman şəkərli diabet xəstəliyi əmələ gəlir. Orqanizmi glikozadan xilas etmək üçün böyrəklərə çoxlu miqdarda su tələb olunur. Bu səbəbdən şəkərli diabet xəstələri daim susuzluq hissi keçirir. Hüceyrələr glikozadan istifadə edə bilmədikləri üçün onu yağ və zülallarla əvəz edirlər. Lakin bu maddələr adətən çatışmır və xəstədə halsızlıq, əzələ zəifliyi əmələ gəlir. İnsulinin orqanizmdə artığı qanda şəkərin miqdarını azaldır ki, bu da baş gicəllənmə, zəiflik, aclıq hissi, huşun itməsi və qıc olmalara gətirib çıxarır. Şəkərli diabet xəstələrinə acqarına insulin vurulması zamanı da belə hal müşahidə olunur. Qanda şəkərin miqdarı 80-120 mg-a bərabərdir. Mədəaltı vəzin adacıqlarında daha bir hormon, glukagon hazırlanır ki, bu da karbohidrat mübadiləsinə insulinin əksinə təsir göstərir. Glikogenin glikozaya çevrilməsi prosesini sürətləndirir və glikozanın qanda miqdarının artmasını təmin edir. Cinsiyyət vəziləri. Bu vəzilərdə ikili funksiya yerinə yetirir. Cinsi hormonlar cinsi vəzilər tərəfindən hazırlanır. Kişi cinsiyyət vəzilər toxumluqlar, qadın cinsiyyət vəziləri yumurtalıqlardır. Kişi cinsiyyət hormonları testosteron və androgen orqanizmin böyümə və inkişafını təmin edir. Oğlanlarda ikincili cinsiyyət əlamətlərinin, bığların inkişafı, bədənin müxtəlif nahiyələrində tüklərin çıxması, səsin kobudlaşması, bədənin formalaşmasının yaranmasına səbəb olur. Yumurtalıqlardan ifraz olunan hormonlar estrogen və progesteron cinsi yetişkənlik dövründə qana keçərək qızlarda ikincili cinsiyyət əlamətləri, səsin incəliyi, süd vəzilərinin inkişafı, bədənin formalaşmasını, çiyinlər ensiz, çanaq enli yaradır. Hamiləlik və doğuşun gedişi proseslərini tənzimləyir. Hər iki növ hormon həm qadın, həm də kişi cinsiyyət vəzilərində sintez olunur. Toxumluqlarda spermatozoidlər, uzun qamçılı, aktiv hərəkət edən kiçik hüceyrələr, yumurtalıqlarda isə qadın cinsiyyət hüceyrələri. Spermatozoidlərdən böyük, lakin hərəkət etmək qabiliyyətinə malik olmayan yumurta hüceyrələri əmələ gəlir. Cinsi vəzilərin əsas funksiyası çoxalma, yəni özünə oxşar fərdləri yaratmaqla onlara irsi informasiyanın ötürülməsini təmin etməkdən ibarətdir. Bəzi vəzilərin qalxana bənzər, böyrək üstü, timus vəzilərin hormonları orqanizmin xəstəliklərə qarşı müqavimətini artırır. Beləliklə, dərsimiz sona çatdı. Sağ olun, gələn dərslərimizdə görüşənədək.